Konstitusiya Məhkəməsinin ümummilli lideri Heydər Əliyevin anadan olmasının 100 illiyinə və 12 noyabr Konstitusiya gününə həsr etdiyi Hüquqi Dövlətin Əsasları adlı Hüquq Olimpiadasının qalibi Oğuz şəhəri Vətən Müharibəsi qəhrəmanı Nail İbrahimli adına 3 nömrəli məktəb liseyin şagirdi Səidə Əhmədova oldu. Tarix, hüquq fənlərini çox sevən 10-cu sinif şagirdi Səidə Əhmədova Olimpiadada 106 bal toplayaraq Konstitusiya Məhkəməsinin təqdim etdiyi 1-ci dərəcəli diploma layiq görüldü. Səidə Əhmədova qeyd edir ki, onun uğurlarında ona hüquq və tarix fənlərini sevdirən, Respublikada 34 yaşında tərəqqi medalına layiq görülən ilk müəllim olan Mətanət Kərimovanın zəhməti böyükdü. Azərbaycanın ilk demokratik konstitusiyasının müəllifi, mən fəxr edirəm ki, mən Azərbaycanlıyam deyən ümumi lider Heydər Əliyevin 100 illiyi münasibəti ilə Konstitusiya Məhkəməsi tərəfindən həyata keçirilən Hüquqi Dövlətin Əsasları adlı Konstitusiya Olimpiadasında bir şagird kimi böyük həvəslə iştirak etdim. Dövlətçiliyin hüququ, hüquq və azadlıqlarımız, idarə etmə barədə məhz bu olimpiada sayəsində geniş biliklər əldə etdim. Bildiyiniz kimi, konstitusiya hüquq münasibətlərdir. Dövlət, cəmiyyət, şəxsiyyətin qarşılıqlı münasibətlərini tənzimləyir. Konstitusiya Məhkəməsi tərəfindən Heydər Əliyevin 100 illiyi münasibəti ilə həyata keçirilən Hüquqi Dövlətin Əsasları mövzusunda Konstitusiya Olimpiadasının böyük bir əhəmiyyəti oldu. Şagirdlərimiz bu olimpiadaya həvəslə yanaşdılar. Həm dərs müddətində, həm də dərsdən kənar olaraq uşaqlarla bu olimpiadaya hazırlaşdıq. İnamımız böyük idi və məktəb liseyimizin şagirdləri bu olimpiadada yüksək nəticələr əldə etdilər. Eyni bir olimpiadanın birinci, ikinci, üçüncü yerlərini qazandılar və mənim üçün xüsusilə qürur verici məqam oldu ki, şagirdlərimizdən biri 800 şagird arasında 120 bala qarşı 106 bal ən yüksək bal topladı və Konstitusiya Məhkəməsi tərəfindən mükafata layiq görüldü. Buna görə də çox sevincliyik. Rəhman Həkimzadə, Ceyhun Əhmədov, İlgiz Abdurrahmanlı, Dünya TV.